1801-ci ildə tikilən bina o vaxt məscid kimi fəaliyyət göstərirdi. Son 50 ildə isə bağça kimi fəaliyyət göstərən binada yalnız 11 il əvvəl cari təmir işləri aparılıb. Hazırda binanın əsaslı təmirə ehtiyacı var. 4 saylı bağça, binaya daxil olar olmaz buradakı şəraiti, daha doğrusu şəraitsizliyi görmək mümkündür. Divarlar uçulub dağılıb, döşəmə çürüyüb, damı bərbat vəziyyətdədir. Övladının gözəl şəraitə malik, təmirli, müasir tələblərə cavab verən bağçada təlim tərbiyə alması əlbəttə hər bir valideynin arzusudur. Ancaq burada hansısa standartlardan, tələblərdən danışmağa dəyməz. Bu yüzdən valideynlərin narahatlığı başa düşüləndi. Amma uşağı bura gəlir, aparanda ürək qopacaq olum, zəlzələdir, hadisədir, bir dəqiqənin içində tufan olur. Uşağın başına bir qərəmət düşər, bir taxta düşər. Həldəki zamanda uşaq zorla böyüdür. Mən nəvələrimi gətirirəm bura, qorxu içində. Tavanlar uçur, dağılır, tökülür. Əlbət ki, hamı istəyir ki, rahat olsun. Uşaqlarımızı veririk bağçaya ki, sabah məktəbə gedəndə uşaqlar uca buradan hazır gedirlər. Yağıntılı havalarda vəziyyət daha dözülməz hal alır. Müəssisə rəhbərinin sözlərinə görə, içəriyə yağış sularının sızması onları çətin vəziyyətdə qoyur. Elə çarpayların üzərinə çəkilən polietilen örtüklər də vəziyyətin nə yerdə olduğundan xəbər verir. Tikili, bağça üçün nəzərdə tutulmadığından burada uşaqların təlim tərbiyəsi ilə lazımınca məşğul olmaq qeyri-mümkündür. İki qrup olmaqla 40-a yaxın körpənin hər gün azı 8 saat oturduğu bu bağça lazımi diqqət tələb edir. Məktəbdən fərqli olaraq biz bilirik ki, uşaqlar çox saatda, müəyyən vaxtda burada yaşayırlar və onların böyüməsi üçün şərait, düzgün, normal şəraitdə böyümələri lazımdır. Lakin bu şəraiti biz hələ ki, uşaq bağçasında görə bilmirik. Valideynlərin də haqqı var ki, bizim də haqqımız var ki, bu gözəl bağçalarda biz də işləyək və onlar da uşaqlarına həmin şəraiti olan bağçaya gətirsinlər. Bir vaxtlar 7 saylı bağçanın fəaliyyət göstərdiyi bina isə 5 ildir ki, uşaqların səsinə həsrətdir. Baş verən yeraltı təkanlardan sonra bina qəzalı vəziyyətə düşüb. Fövqəladə Hallar Komissiyası binada fəaliyyəti təhlükəli hesab edib və qapısını möhürləyib. Məhsənin kollektivi və körpə fidanlar müvəqqəti olaraq 9 saylı məktəbin binasında yerləşdiriliblər. Burada da təqribən eyni mənzərə müşahidə olunur. Ancaq otaqların azlığı, darısqallığı uşaqların təlim tərbiyəsi ilə məşğul olan kollektivin işinə təsir göstərmir. Elə çəkiliş zamanı uşaqların məktəbə hazırlıq səviyyəsi diqqətimizdə yayınmadı. Yaman günün ömrü az olar deyiblər. Elə kollektiv də sabaha inamla baxır, problemin tezliklə həll olunacağına inanır. Şəraitimiz var, bu daha da yaxşı olsa şəraitimiz uşaqlar üçün daha da gözəl olar. Biz arzulayırıq ki, biz də yeni tipli bağçada uşaqlarımız tərbiyə aldıraq. Onlara daha da gözəl təhsil verək uşaqlara. Onlarla daha da yaxşı məşğul olaq. Şəkidə zəlzələdən sonra boşaldılan 8 bağça binası var. Bu binalardan biri də şəhərin Motor Aralığı deyilən məhəlləsində yerləşir. 5 il öncə buranın kollektivi 3 saylı orta məktəbdə yerləşdirilib. Burada narahatlıq doğuran digər bir məqam isə uçmaqda olan tikilinin qonşular üçün yaratdığı təhlükədir. Gördüyünüz kimi istifadə müddətini başa vurmuş divarın daşlarının bir neçəsi artıq qopub yerə düşüb. Bu isə binanın hər an uça biləcəyini deməyə əsas verir. İldə məktəbə qədər təhsil məhsələri Təhsil Nazirliyindən alınaraq yerli icra hakimiyyətlərinin tabiliyinə verilib. Bundan sonra 27 saylı baxça Şəki Mənzil İstismar İdarəsinin balansına keçsə də, 7 saylı baxça indiyə də Şəki Təhsil Şöbəsinin balansında qalmaqdadır. Bu səbəbdən həmin binaların təmiri ilə bağlı yaranan qeyri-müəyyənlik indiyə dək ortadan qalxmayıb. O ki, qaldı 4 saylı baxçaya, bina heç bir idarənin balansında olmadığından yaxın gələcəkdə təmiri ilə bağlı hər hansı qərarın veriləcəyini gözləmək olmaz. Pərvanə Mustafayeva, Sahib Mehdiyev, Seymur Yusifov, Elmin Kərimov, Şəki.